Axşamınız xeyir olsun, dəyərli tamaşaçılar. STV-nin efirindən xəbərlərin saat 18:30-u olan buraxılışını təqdim edirik. Studiyada Aynur Sahiddir. Bugün dekabr ayının biridir. İlin son ayında hər birinizə gözəl və ən əsası sağlam canla keçən günlər arz edirik. Bugünkü tarix dünyada həm də GİÇS-lə mübarizə günü kimi qeyd olunur. GİÇS digər xəstəliklər kimi ağrılı deyil, lakin daha öldürücüdür. Maraqlıdır ki, ölkəmizdə bu xəstəliyə qarşı hansı profilaktik tədbirlər görülür? Ümumiyyətlə, bu xəstəliyin Azərbaycanda statistik göstəricisi nə qədərdir? Əməkdaşımız Şahnun Qasımovanın sujetindən öyrənək. Ölkəmizdə GİÇS xəstəliyi ilk dəfə 1987-ci ildə qeydə alınıb. Hazırda bu xəstəlik Ukrayna, Rusiya, Gürcüstanda daha çox yayılıb. Azərbaycanda isə dünya ölkələrlə müqayisədə GİÇS xəstəliyinin statistik göstəricisi nisbətən azdır. Mütəxəssis Samirə Vəliyeva deyir ki, virus terapiyası ilə həm xəstəliyin, həm də yoluxmanın qarşısını almaq mümkündür. 2022-ci ilin 10 ay ərzində 695 xəstə rəsmi olaraq qeydiyyata götürülüb. Onlardan 680 nəfəri Azərbaycan vətəndaşı, 15 nəfəri əcnəbilərdir. Ümumiyyətlə Respublikada daimi qeydiyyatda olan xəstələrin sayı 8500 nəfər təşkil edir. Bunlardan 70%-ə qədər, yəni 69,4% dəqiq desək, kişilər təşkil edir. Bu da o deməkdir ki, əsasən xəstələr risk qrupu arasında, inyeksiyon narkotik istifadəçilər arasında daha çox yayılmışdır. Həkim onu da bildirdi ki, belə xəstələr davamlı olaraq müalicə olunsa, sosial həyata sağlam şəkildə davam edə bilərlər. Xəstə əgər antiretrovirus terapiyanı daimi, mütəmadi, vaxtı-vaxtında qəbul edirsə, bu o deməkdir ki, xəstə sosial həyatda da, adi həyatda da sağlam o həyatını davam edə biləcək və onda sabahsı gündə başqa digər fəsadlar baş verməyəcək. Tək 1 dekabr yox, ümumiyyətlə, tök il ərzində biz maarifləndirmə işini aparıq. Çünki maarifləndirmə profilaktika deməkdir. Son araşdırmalar onu göstərir ki, müalicə prosesi aparılarsa, bu xəstələr ailə qura bilərlər. Eyni zamanda hamilə qadınlardan uşaqlarını bu xəstəliyə yoluxdurmadan sağlam uşaq dünyaya gətirə bilərlər. Şahnun Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Məktəbə qədər tərbiyə müəssisəsi və ya sadə dillə desək, baxça. Uşaqların tərbiyə ocağı, onları intellektual cəhətdən inkişaf etdirən mərkəz, həmçinin əyləncələrini təmin edən istirahət məkanı kimi qiymətləndirilir. Bütün bu keyfiyyətləri ilə baxça həm də iş güc arxasınca getməyə məcbur olan valideynlərin etibar etdiyi məkanlardan biridir. Bəzi baxçalar həm də körpələr evi kimi fəaliyyət göstərdiyindən 1-3 yaş arası uşaqlarında həmin tərbiyə müəssisələrinə həvalə edilməsi mümkündür. Mütəxəssislər isə bu yaşda uşaqların tərbiyəçilərə tapşırılmasını normal hesab etmirlər. Əməkdaşımız mövzunu Gəncə şəhərində araşdırıb. Bugün işləyən ailələrin əksəriyyəti övladlarını bağçaya göndərmək məcburiyyətində qalır. Ələxsus da yaş yarıma haqlayandan sonra balacalar körpələr evinə qoyulur ki, burada da onlara tərbiyəçilər tərəfindən qulluq göstərilir. Lakin balacaların belə müəssisələrə uyğunlaşması və bunun onların inkişafı dövrünə təsiri barədə fikirlər heç də bir mənalı deyil. Payız fəsli. Burada nə görür ya uşaqlar? Ağaçlar, ağaçların yarpağı saralır, yerə tökülür, yerdə qızılı rəngdə xəzər yaranır. Bağçada fəaliyyət göstərən tərbiyəçilər deyir ki, əsasən də az yaşlı olan uşaqların təlim-tərbiyə müəssisəsinə uyğunlaşması çətin olur. İlk vaxtlarda uşaqlar bağçaya valideynləri ilə birlikdə gəlirlər ki, bu da işə tələsənlər üçün əlverişli deyil. Əvvəllər işləyən valideynlər qoyurdu, amma indi işləməyən valideynlərimizdə bağçaya tələbat çox artıb. Onlar da öz uşaqlarını gətirirlər. Çünki hər bir uşağın təməli bağçadan qoyulur. Yeməkdir, geyinməkdir, oynamaqdır, öyrənməkdir. Bunların hamısını bağçada biz tərbiyəçilər öyrətmək bizim vəzifəmiz, borcumuzdur. Əvvəl gələndə bəli, uşaqları bağçaya alışdırmaq çətin olur. Ağlayırlar, analarını istəyirlər, yemək yemək istəmirlər, yatmaq istəmirlər. Biz onların hər birinlə qayğı ilə yanaşırıq, onların istəyini nəzərə alırıq. İki günlər deyirik, əvvəl-əvvəl tez götürün, biraz yatmasınlar. Yəni uşaq adaptasiya olana kimi də bağçaya. Ondan sonra uşaq 1-10 gündən sonra uşaq anasının əlindən tutur, sərbəst bağçaya gəlir, ağlamır analarından ötürü. Əvvəllər qoyanda uşaq çox narahat hiss edirdi özünü, durmurdu. Sonra uşaq o qədər örgəşib ki, deyir ki, mən yatıb durandan çox sonra gəlməni götür. Haradasa, yəni 2 yaşı var idi qoymuşdum, biraz ara verdik, yenə elə, uca 1 ilə yaxında gəlir. Aktiv olsun, müəllimələr çox süper, yəni dərslər, təlimlər, rəqsləri, tədbirlərinə söz ola bilməz. Bunu 2 yaş yarımından qoyduq.
ki uşaq açılsın, dünya görüşü olsun, şeir öyrənsin, nə bilim, rəqs öyrənsin, bağçadakın gözəldir. Mütəxəssislər hesab edir ki, uşağın sosial və dil inkişafı üçün bağçalar önəmli faktor olsa da, 1-3 yaş arasındakı uşaqların ailələri ilə birgə bağ keçirməsi daha vacibdir. Bağçaya hazır olmayan bir uşaq getdiyi halda, əgər onun nitqində yetər qədər söz yoxdursa, o öz fikrini ifadə edə bilmirsə, psixoloji yaşı, bioloji yaşına uyğun deyilsə, öz yaşıtları ilə sosiallaşmaqda problemləri yaşayırsa, bu uşağı bağçaya göndərdikdə həmin problemləri dərinləşdirməkdən başqa bir şey yetmirik. Niyə? 1-3 yaşında uşaqlar təbii ki, ilk əvvəl ailə ilə emosional bağlılığın formalaşması dövründə olduqları üçün yaxşı olar ki, valideynlərlə, birinci dərəcəli ailə üzvləri ilə daha çox vaxt keçirsinlər. Bu, onların həm psixoloji inkişafına, həm emosional inkişafına, həm də fiziki inkişafına təbii ki, müsbət təsir göstərir. Psixoloqun sözlərinə görə, bağçaya hazır olmayan uşaqları bağçaya göndərməklə onda müsbət keyfiyyətdən çox mənfi təsirlər yarada bilər. Apardığımız təhlillər, öyrəndiyimiz mütəxəssis fikirləri bu nəticəyə gətirib çıxarır ki, qaydaların hər zaman istisnası var. Uşağın bağça yaşına gəlib çatıb deyə yox, uşağım doğrudan da bağçaya getməyə hazırdırmı sualına cavab tapdıqdan sonra qərar vermək ən doğrusudur. Son günlər hava şəraitinin kəskin soyumasını müşahidə edirik. Aramsız yağan yağıntılar təbii olaraq şəhər sakinləri üçün bir sıra problemlər yaradır. Bəs görəsən, yağıntılar nə qədər davam edəcək? Ümumiyyətlə, havanın mülayimləşəcəyi gözlənilirmi? Bu haqda Ekologiya və Təbii Sərvətlər Nazirliyindən açıqlama verilib. İzləyək. Dekabrın 1-nə olan məlumata əsasən, ölkə ərazisində qeyri-sabit hava şəraiti davam edib. Bəzi yerlərdə yağış, dağlıq ərazilərdə isə qar yağıb. Yağıntılar Lənkəranın Astara zonasında intensiv xarakterli olub. Yağan qar nəticəsində qar örtüyün hündürlüyü dağlıq ərazilərdə 9 cm-də qeydə alınmışdır. Düşən yağıntının miqdarı Lənkəranın Astara zonasında 23-26 mm-də olub. Ölkə ərazisində müşahidə olunan qeyri-sabit yağıntılı hava şəraitinin bu gün də davam edəcəyi gözlənilir. Dekabrın 2-sində yağıntılarda qısa müddətə fasilə olacaq. Dekabrın 2-sindən gözlənilən qısa fasilədən sonra 3-dən 7-sinə dək Bakıda Abşeron yarımadasında fasilələrlə yağış yağacağı gözlənilir. Yarımadanın bəzi ərazilərində intensivləşəcəyi ehtimal olunur. Şimal-şərq küləyi arabir güclənəcək. Havanın temperaturu 2-3 dərəcə aşağı inərək 5-8 dərəcə isti olacağı gözlənilir. Bölgələrdə də dekabrın 2-sində gözlənilən qısa fasilədən sonra 3-dən 7-sinə dək hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə yağış, dağlıq ərazilərdə isə qar yağacağı gözlənilir. Ayrı-ayrı bölgələrdə yağıntıların intensiv xarakterli olacağı ehtimal olunur. Gözlənilən yağıntılarla əlaqədar çaylarda suluğun artacağı istisna olunmur. Paytaxtla yanaşı ilə bölgələrimizdə də hava şəraiti o qədər də ürək açan deyil. Belə ki, Lənkəranda 3 gündür ki yağan intensiv yağış şəhərin bir neçə istiqamətində sakinlər üçün çətinliklər yaradıb. Aidiyyatı qurumlar problemlərin qısa müddətdə aradan qaldırılması üçün tədbirlər görürlər. Lənkəranda güclü yağışlar nəticəsində gələn sel bir sıra problemlər yaradıb. 3 gündür yağan yağış sakinlərin gediş-gəlişi üçün bir sıra çətinliklərə səbəb olub. Əsasən şəhərin 1-ci və 2-ci mikrorayon ərazisində yaşayış binalarının qarşısında Hənifə Abdullayeva bazar küçəsində sel suları həyətlərə dolub. Maşını əzizdən qorxub, mən maşına düşə bilmirəm şəxsən. Yəni maşını saxlayıram, o tərəfdən düşürəm. Yəni çox pis gündədir. Yəni evdəşdə şey edə bilmir, düşə bilmir. Yəni özüm şəxsən maşını mənə saxlamağa yer yoxdur. Yəni suyun əlindən orada. Yəni bunu aradan qaldırsa yəni çox gözəl olar. Sudur da, su basır da, həyətlər də, zadlar da hamısı. Bax indi bizim həyətdə bir yarım metrə su var. Vaziyyət çatındır da, nə bu? Açandan belədir bu, neçə gündür? 3 gündür belədir. 3 gündür yağışlar yağır belədir. Eləcə də bir neçə məktəbin qarşısına yağış suları yığıldığından şagirdlərin məktəbə giriş çıxışında problemlər yaranıb. Hər dəfə yağış yağanda bu sel suları gəlib axışdı bura. Kanalizasiyadır, o biri də hamısı qarışır bir-birinə. Mümkün deyil, yəni binadan çıxma çölə. Hətta blokun içində su var. Gəlin çəkə bilərsiniz, baxa bilərsiniz. Uşağı məktəbə göndərmək üçün ya qucağa tuturur ya taksi gəlir düz blokun ağzına. Orada da mümkün deyil, yəni taksi minmək. 2 ildir burada köçmüşəm. Hər yağış yağanda vəziyyət bu. Kanalizasiya yoxdur. Nə düzəməlli şərait qurublar. Uşaqları məktəbə aparmaq olmur. Hər tərəf sudur. Belə deyək də keçmək olmur. Gəlib binanın içinə girib su. Yəni vəziyyətimiz budur.
Lənkəran Şəhər İcra Hakimiyyətindən verilən məlumata görə şəhər ərazisində sel sularının yaranmış problemləri aradan qaldırmaq üçün Fövqəladə Hallar Komissiyası tərəfindən qruplar yaradılıb. Qruplara 300-ə yaxın işçi qüvvəsi cəlb olunub, hazırda xəndəklər, kollektorlar təmizlənir. Günün sonuna kimi işlərin yekunlaşması nəzərdə tutulub. Bildirir ki, son günlər rayon ərazisinde yağan intensiv yağışlar nəticəsində bir sıra ərazilərdə su basma halları olmuşdur. Bununla belə su axar kanallar və kollektorlarda lazımi tədbirlər görülmüş və suya axar verilmişdir. Hal-hazırda Şəhər İcra Hakimiyyəti tərəfindən yaradılmış, Fövqəladə Hallar Komissiyası tərəfindən yaradılmış qruplar şəhər arasında işlər görür. Qeyd edək ki, yağan leysan xarakterli yağış insan orqanizminə də mənfi təsir göstərir. Belə ki, yağış nəticəsində rütubətlilik artır və bu da insan bədənində olan oynaqlarda ağrılara səbəb olur. Hazırda rayon ərazisində leysan xarakterli yağış davam edir. Toyd Rövşən, STV Xəbər, Lənkəran. Növbəti sujetimizdə su idmanı növü haqda məlumatlanacaq. Belə idman növündən biri hovuz terapiyasıdır ki, mütəxəssislər bildirir ki, bu idman növü uşaqlar üçün olduqca əhəmiyyətlidir. Terapiya əzələ möhkəmlənməsi ilə yanaşı bir sıra müalicə üsulu da vəd edir. Daha ətraflı əməkdaşımız İlkin Həsənlinin reportajında. Fiziki, ruhi və əqli problemlər zamanı istifadə olunan reabilitasiya üsullarından biri də hidroterapiyadır. Uzun illərdir ki, dünya təcrübəsində istifadə olunan bu üsulun əsas məqsədi terapiya zamanı diqqətin fərdin suda göstərdiyi və göstərə biləcəyi bacarıqlara yönəlməsidir. Hidroterapiya serebral iflic, Down sindromu, spina bifida zamanı effektiv üsul hesab olunur. Evet, gelişen zamanla beraber bebeklerimizin havuzlara sokalım mı, daha küçücükken havuza girmesinde fayda var mı, onların kaslarını geliştirir mi diye bana çok soru gelir. Eğer bebek spaları var, özel, steril, suyun sıcaklığının kontrol edildiği, bebek spalarının iyi olduğu, bebek spa merkezlerini çalıştıran kişilerin sertifikalarının doğru yerden aldılarsa bebeklerinizi bebek spalarına götürebilirsiniz küçüklüğünde. Üçüncü aydan sonra götürmenizde fayda var. Eğer baş kontrolü iyiyse, ağzına su kaçmayacak gibi kontrollü, anne baba kontrolünde ve başındaki kişinin kontrolündeyken bebeklerinizi bebek spalarına götürebiliriz. Kas gücüne ve çocuğun orada keyifli vakit geçirmesine sağlayabiliriz. Kısa süreli 15 dakikalık havuzlara sokabiliriz bebeklerimizi. Qeyd edək ki, autizm, Down sindromlu uşaqlarda sensor aktivliyi artırabilir. Xüsusilə autizmli uşaqlarda oyun fəaliyyətinin zəifliyini nəzərə alsaq, hidroterapiya zamanı hovuza atılan müxtəlif rəngli oyuncaqlar, toplar onların marağına səbəb olur ki, bu da gələcəkdə onlarda oyunla bağlı bacarıqlarının daha da artırılmasına gətirib çıxarır. Uşaq hovuza girərkən suyun üzmə qabiliyyəti ilə uşağın çəkisi tənzimlənir və uşağın suda oynaqlarına düşən yük azalır. Oynaqdakı yükün azalması ilə hovuzda edilən məşqlər daha asan və ağrısız olur. Hidroterapiya müalicəsinin bu xüsusiyyəti xüsusilə artrit və qırıqlardan sonra sağalmada da faydalıdır. İlkin Həsənli, İbrahim Orucov, STV Xəbər. Hazırda bütün bəşəriyyəti narahat edən problemlərdən biri məhz qazanılmış immun çatışmazlığı sindromudur ki, hər il yüzlərlə insan sözü gedən xəstəlikdən vəfat edir. Respublikamızda isə bu xəstəliklə bağlı dövlətin apardığı siyasət və GİÇS-lə mübarizə mərkəzinin fəaliyyəti yoluxmanı nəzarətə almağa imkan yaradıb. Bölgələrdə də yaradılan laboratoriyalar bu işdə rolu böyükdür. Uzun illərdə Respublika GİÇS-lə Mübarizə Mərkəzinin Gəncə Regional Laboratoriyası Qərb Bölgəsinin 11 şəhər və rayonun əhalisinə xidmət edir. Burada İV yoluxmanı müəyyənləşdirmək üçün göndərilən qan nümunələri analiz edilir. Quraşdırılan müasir avadanlıqlar yoluxmanı müəyyənləşdirmək üçün Bakıya getməyə lüzum yaratmır. Bizə daxil olan müayinələr, qan nümunələrini müayinə edirik. Nəticələrini də özdə anonim saxlayırıq, yalnız həmin şəxsin özünə bildiririk. Bütün məsələlərdən bizə qan daxil olunur. Milliyyətindən, dinindən, irqindən, sosial vəziyyətindən asılı olmayaraq hər bir insan GİÇS-ə yoluxa bilər. Bundan qorunmaq isə insanın öz əlindədir. Əgər düzgün həyat tərzi keçirlərsə, bu xəstəliyə yoluxmaq mümkün deyil. Laboratoriya Qərb bölgəsində xidmət göstərir. Oradan gələn, rayonlardan yığılan qanların hamısı laboratoriya daxil olunur, yoxlanır, pozitiv olan qanlar seçilir, göndərilir GİÇS mərkəzinə.
xəstələr təsdiq olunursa, immunoblot qoyulursa, HIV statusu verilirsə, onlar antiretrovirus terapiyasına cəlb olunurlar. Virusa qarşı hansısa vaksin icad edilmədiyi üçün GİÇS hələ də təhlükəli hesab edilir. Onun üçün də vaxtında müayinə və onun nəticəsi olaraq müalicə vacib olan faktordur. Qanunvericiliyə görə ölkəmizə gələn miqrantlar müvəqqəti qeydiyyata düşmələri üçün mütləq GİÇS-ə görə analiz verməlidirlər. Respublika GİÇS-lə Mübarizə Mərkəzinin Gəncə Regional Laboratoriyasında bununla bağlı müayinələr aparılır. Hər il buraya analiz verməyə gediyoruz, oturumla ilgili. Yani korkulacak hiçbir şey yoktur. Yani kendimiz için, özümüz için böyle kan vermemiz lazım. Korkulacak hiçbir şey yok. Sağlam yaşamak için hiçbir sıkıntı yok. Laboratoriyanın nəzdində könüllü müayinə kabineti də fəaliyyət göstərir. Burada müraciət edənlər marifləndirilir, onlara broşurlar paylanılır. Ümumilikdə Respublikamızda cari ilin 10 ayı ərzində İVə yeni yoluxma hallarının sayı 695-i təşkil edib. Yoluxanlardan 680-i Azərbaycan vətəndaşı, 15-i isə əcnəbilərdir. Qeydiyyata alınan şəxslərdən 463-ü kişi, 217-si isə qadındır. Ümumilikdə Azərbaycanda GİÇS-li vətəndaşların sayı 8500 nəfərdir. Belə hörmətli tamaşaçılar, bugünə çatdıracağımız əsas xəbərlər bunlar idi. Sabah yenidən görüşmə ümidi ilə salamat qalın, özünüzü qoruyun. Səhiyyə TV, Teç və Kabel televiziyasında axtarın. Salam, dəyərli Səhiyyə TV izləyiciləri. Hava halında dekabrın ikisində olan hava proqnozu ilə tanış olaq. Əvvəlcə Azərbaycanın rayonlarında müşahidə olunacaq havaya nəzər salaq. Naxçıvan Muxtar Respublikasında havanın temperaturu gecə 1-2, gündüz 9-11 dərəcə isti təşkil edir.